Azərbaycan vətəndaşlığını qəbul etmək istəyən bir neçə şəhid anasının müraciətlərinə müsbət yanaşılıb və dövlət başçısının müvafiqsərəncamı ilə onların hər biri Azərbaycan vətəndaşlığına qəbul edilib. Bu barədə Dövlət Miqrasiya Xidmətindən məlumat verilib. Bildirilib ki, bu şəxslər Tovuz döyüşlərində şəhid olan və prezidentin sərəncamı ilə Azərbaycanın milli qəhrəmanı adı verilən Mirzəy Vilqar Anzorovun anası Mirzəyeva Gülnar Abdullah qızı Azərbaycanın ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə şəhid və prezidentin sərəncamı ilə vətən uğrunda medalı ilə təltif edilən Əliyev Romir Rəşadət oğlu'nun anası Əliyeva Miroslava Petroqızı və Azərbaycanın ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə şəhid olan Məmmədov Rafiq Sahibulla oğlu'nun anası Rotar ana Andreyevnadır.